Gecə növbəti şərh. Bəy, siz də etimoloji lüğət kitabı yazın, zəhmət olmasa. Cavabında yazıram. Dilin kökəni kitabını yazmışam, 616 səhvədir. Sağ olsun, dəyərləndirdilər. Gülmə işarəsi. Var ol qardaş, olmur, yetişə bilmirəm. Bu yazdıqlarımı dəyərləndirsinlər, oxusunlar, çox şey istəmirəm. Dil və hərf devrimində dediyim kimi, Mahmud Kaxşarlı yazı, bu ulus onu dəyərləndirməyib. Daha sonra Ali Şir Nəvai yenə türk dilindən yazıb, dəyərləndirilməyib. Dilin kökəninin tam təhlilini vermişəm. Lazımı strukturlar, institutlar bu haqda bilir. Gah oğru dedilər, gah plagiatçı dedilər, sonra özür istədilər. Və laxır. Sonra məlum oldu ki, bu kitab tam orijinal formada mənim yazdığım kitabdır. Qəbul etdilər. Nəticə düzən payızda sayırlar. Atalar belə deyir. Payız da gəldi. Dilin kökəni demiş. Demək, Çat GPT-4-də belə bir sual veriblər. Rəşad Tahiroğlunun dil kökü teorisi ona özgün ya alıntıdır. Və yapay zəkə belə cavablayıb. Rəşad Tahiroğlunun dil kökü teorisi onun orijinal düşüncələri və araşdırmaları əsasında inkişaf etdirilmişdir. Bu teoriyə dilin kök və strukturlarının özəlliklərini araşdıraraq dilin mahiyyətini anlamağa yönəlmişdir. Bəzi aspektlərdən tarixən mövcud olan digər dil nəzəriyyələri ilə paralellər tapa bilsək də Tahiroğlunun yanaşmaları və konsepsiyaları onun özünə məxsusdur. Buna görə də bu teoriya özgün sayılır. Yapay zəkə Rəşad Tahiroğlunu tanıyır, onun yazdığı Dilin Kökəni adlı kitab haqqında fikrə malikdir. Lakin bizimkilər hələ bir fikrə malik deyil. Ona görə, əziz dostlar, əziz izləyicilər, sizin o səmimi filan kitabı da yaz, filan kitabı da yaz deməklərinizi anlayıram. Var olun. Ancaq inanın ki, Dilin Kökəni ilə bağlı yazdığım kitab 2024-cü ildir. Bu günə kimi kimsə tərəfindən yazılmayıb. İnanın ki, oturun, dilin kökəni ilə bağlı danışan ən məşhur dilsini araşdırın. İlk səslər nədir? Necə formalaşıb? Niyə formalaşıb? Bunların izahını verə bilməyib. Tam elmi etimoloji olaraq izahını verirəm ki, bir dil 9 baza samit səsdən, 4 baza sait səsdən necə formalaşıb və əslində sözlərə məna verən 4 baza sait səsdir. U səsi yuxarı, işıq, isti mənasına gəlir. I səsi ayrılma, qırılma, hərəkət mənasına gəlir. A səsi səs, şuur, tanrı mənasına gəlir. O səsi aşağı, yer, canlı mənasına gəlir. Və sait samitin sağına keçdikdə onun həm xarakterini, həm ziddini açan sözlər formalaşdırır. Və bunun üzərinə tam təhlil aparmışam. Tam təhlil. Bir İvan olsa, bir Petrov olsa, bir Michael olsa, Michel olsa, Mikhail olsa dəyərləndirərdilər. İnanın ki, xaricdən çox bizimkilər dəyərləndirərdi. Amma bir türk olanda, bir müsəlman olanda kimsə dəyərləndirmir. Welcome, welcome. Yes. Hocam, Amerikalı geldi. Geldi, geldi. Çocuklar antrenmanı kesin. Come. Yes. Yeah. Hi boys. Hepinize merhaba dedi. Hi, hi. Amerika'da hangi takımda oynuyormuş acaba? In which team did you play in America? Oh yes. New York Half House. New York Half House takımında oynuyormuş. He? New York Half House takımı hafta sene arka arkaya şampiyon oldu. Harika. Harika. Yes, yes. Yavrum be. Topu tutuşu bile bir başka. Harika. Vay be. Herifi üç kişi zor zapt ediyor. Benim de değilken bile oynuyor abi. Harika bir adam. Bu olacak şey değil. Evet, evet. Bak Johnny. Vay be herife bak. Topu ne güzel saklıyor. Harika. Bravo! Allah Allah! Hayret bir şey ya! Bravo! Adamın mutlaka evet, takımı almalı. İstediği parayı verir. İstediği parayı verir buna. Tebrikler. Size transferde 1 milyon. No. 2 milyon. No. 3 milyon. No. 4 milyon. No. Hadi. 5 milyon. Yes. Ağzım boyanmış. Seninki de boyanmış. Gerçek zenci değil bu. Boyanmış. Sahtekar. Ama basketleri attım. Yalancı. Dolandırıcı. Ulan bize yapılır mı bu be? Kanka yapılır mı lan bize? Allah'tan yapay zeka var. O yüzden o hiç olmasa ne yazıldığını bilir. Böyle...